Bugündən Bakı-Tbilisi-Bakı istiqamətində qatarların hərəkətində də məhdudiyyətlər tətbiq edilib. Bu barədə isə ARB24-də Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən məlumat verilib. Eyni zamanda sözü gedən istiqamətdə alınan biletlər üçün ödənilən məbləğin geri qaytarılması məsələsinə də aydınlıq gətirilib. Bakı-Tbilisi istiqamətində Azərbaycan vətəndaşları üçün, Tbilisi-Bakı istiqamətində isə əcnəbi vətəndaşların qatarla səfərinə müvəqqəti məhdudiyyət tətbiq edilib. Alınmış biletlər üçün ödənilən məbləğ Azərbaycan Dəmir Yolları tərəfindən bilet sahiblərinə geri qaytarılacaq.